gəl, ikinci mərtəbə hava olsun da yandan, nəzirə. Ümumdünya Mülkü Müdafiə Günü ilə əlaqədar Şəki Asan Həyat Kompleksində təlim məşqləri keçirilib. İlk olaraq binanın ikinci mərtəbəsində şərti yanğın siqnalı verilib. Binadakı şəxslər dərhal təxliyə edilib. Bir sıra əməkdaşlara əleyh qaz paylanaraq köməyə ehtiyacı olanlara yardım etmələrinə şərait yaradılıb. Şərti təlim zamanı yaralananlara yerindəcə təcili tibbi yardım göstərilib. Əraziyə cəlb edilmiş Şəki yanğından mühafizə hissəsinin briqadaları binada çıxmış şərti yanğının qarşısını alıb. Onlar su şırnaqları ilə şərti yanğını söndürüb, tüstü içində qalan vətəndaşları təxliyə ediblər. Asan xidmətinin ikinci mərtəbəsində şərti yanğın baş verməsi barədə hissəmizin rabitə məntəqəsində məlumat daxil olmuşdur. Dərhal hadisə yerinə iki yanğın avtomobili ilə çıxış olmuşdur. Hadisə yerinə çatmışıq, ilkin xilas etmə işləri aparmışıq. Kəşfiyyat işləri aparılaraq çardaq hissəsində qalmış insanların xilas olunması üçün nərdivan avtomobili quraşdırılmış və çardaqda qalan insanların xilas olunması və təhlükəsiz yerlərə daşınması üçün işlər görülmüşdür. Təxliyə olunanlar təhlükəsiz əraziyə yığılıblar. Burada bütün əməkdaşların binanı tərk etdiyini öyrənmək üçün yoxlama keçirilib. Məmməd Elvin! Mütəmadi olaraq biz mərkəz daxilində nəzəri təlimlər keçirilir. Biz bu praktiki təlimlərdə artıq sanki necə eləmək olduqlarını artıq bilirdilər və hansı ki, ehtiyat çıxışlarla bağlı mariflənmişdilər və əməkdaşlar normal qaydada təxliyə olundular. Təlimlərin asan xidmətin əməkdaşları üçün müsbət keçdiyi və hər kəsin şərti belə olsa fövqəladə vəziyyətə hazır olduğu müəyyənləşib. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Cavad Mustafazadə, Şəki.